müəllim 22 ildən bundan artıqdır ki, prezident administrasiyasında çalışır və bütün bu vəzifələrə mərhələ-mərhələ addım-addım gəlibdir. Və hər addımında da uğurlu addımlar ataraq prezidentin dəstəxəttini, siyasətini düzgün həyata keçiribdir. O cümlədən ölkəmizin maraqlarını istər beynəlxalq aləmdə, istər daxildə, istər ayrı-ayrı təşkilatlar qarşısında da çox uğurla həyata keçiribdir. Biz bilirik ki, bu günləri bizim ən çox daxili siyasətlə yanaşı xaricdən olan təhdidlər əhatə edir. İstər seçkilər dövrü olsun, istər digər dövrü olsun, mütəmadi olaraq ayrı-ayrı beynəlxalq təşkilatlar və yaxud da ayrı-ayrı ölkələrdə fəaliyyət göstərən qeyri-hökumət təşkilatları var ki, Azərbaycan əleyhinə, Azərbaycan prezidentinin apardığı siyasət əleyhinə, Azərbaycanın dövlətinin əleyhinə müxtəlif həqiqətə uyğun olmayan yazılar yazır və həmişə də biz Novruz müəllim az-az adamlardandır ki, buna qarşı çıxan və bunun qarşısını alan, buna tutarlı cavab verən bir insan kimi görmüşük. Mən hesab edirəm ki, burada çoxluq Yeni Azərbaycan Partiyasıdır və Yeni Azərbaycan Partiyası adından biz də dəstəkləyirik tam şəkildə Novruz müəllimi, Yeni Azərbaycan Partiyasının sədri, siyasi şuranın üzvün təqdim edibdir Başnazirliyə, Milli Məclisə və bütün həmkarlarımızdan, partiya üzvü olmayan digər həmkarlarımızdan da xahiş edirik ki, Novruz müəllimə səs verək və bundan sonraki fəaliyyətində daha uğurla, daha müvəqqiyyətlə Heydər Əliyev kursu ilə, prezidentimizin siyasəti ilə həyata keçsin. Təşəkkür edirəm.